내가 까지 했지. 봐봐. Bu gün biz Müsavat qəzetinin satışını təşkil edirik. 11 nəfərdən ibarət dalğaçılar şəhərin müxtəlif istiqamətlərində qəzetləri satırlar. Qəzet satmağımızın səbəbi odur ki, Müsavat və Azadlıq qəzetlərinin satışına əngəllər törədilir. Bu Azərbaycanda söz və ifadə azadlığının pozulması deməkdir. Biz də buna qarşı çıxırıq. Söz və ifadə azadlıqlarının təmin olunmasına xidmət göstərmək üçün, dəstək olmaq üçün qəzetləri satırıq və həm də qəzet oxumağın təbliğatı ilə də məşğul oluruq. İnsanların münasibəti bir mənalı deyil. Qəzetə əsasən yaşlı nəsil nümayəndələri alır, gənclər ümumiyyətlə maraqlanmır. Alın, nə edir? Atıq bu da snayt. Yox, elə adam tam maraqlıdır. Bəzi insanlar var ki, qəzetə almağa çəkinirdilər, qorxurdular. Bu da onun göstəricisidir ki, Azərbaycanda müxalif yönümlü mediaya, azad sözə baskı var. Müsavatdan 80 qəzet götürmüşük və o 80 qəzetin hamısını satacaq. Gələn bütün pulları qəzetin rəhbərliyinin özünə özümüz təqdim edəcəyik və istəyir ki, bu tədbirlər davamlı olsun. Bu satışda olunan reaksiyalara təbii ki, onu da incələyəcəyik, amma mütləq Azadlıq qəzetinin satışını həyata keçirməyə istəyirik, onu da çalışacaq, eləyək.